Azərbaycan Milli Kitabxanasında ümumilli lider Heydər Əliyevə həsr olunmuş Gülşənin açılışı oldu. Tədbiri Milli Kitabxananın direktoru Profesor Kərim Tahir Vaçaraq bildirdi ki, 1995-1997-ci illərdə Ulu Öndər Milli Kitabxananı 4 dəfə ziyaret edib və ilk gəlişində bu kitabxanaya öz şəxsi kitabxanasından 300-ə yaxın kitab hədiyə edib. Həmçinin açılışda Mədəniyyət Nazirinin birinci müavini, nazirin vəzifələrini icra edən Anar Kərimov, Yeni Azərbaycan Partiyasının Səbai rayon təşkilatının sədri Professor Şəmsəddin Hacıyev, Səbai rayon icra hakimiyyətinin başçısı Vüqar Zeynalov da iştirak edib.